Hər vaxtınız xeyir olsun. Reala baxırsınız. Bildiyiniz kimi Birləşmiş Ərəb Əmirliklərində müdafiə sənayesi sərgisi keçirilir və Azərbaycan sərgidə çox uğurla təmsil olunur və silahlarımız, ən son nəsil silahlarımız sərgidə həddindən artıq çox maraq toplayıb özünə. Elə qonağım bu məsələ ilə bağlıdır. Ramil Məmmədli, hərbi ekspert. Ramil Məmmədli, xoş gəlmişsiniz. Xoş gününüz olsun. Səhv etmirəmsə, 3-cü gündə artıq sərgi davam edir və sərgidə bizim son nəsil silahlar təqdim olunur. İzləyirsiniz sərgini, sərgidəki vəziyyətlə bağlı istəyərdik təəssüratlarınızı bilək. Əvvəlcə onu qeyd eləmək lazımdır ki, Abu Dhabi'də keçirilən, Birləşmiş Ərəb Əmirliyində keçirilən IDEX sərgisi dünyanın ən iri sərgilərindən biridir. Ümumiyyətlə, Birləşmiş Ərəb Əmirliyində hərbi sənaye sərgiləri daim öz populyarlığı ilə, diqqəti çəkməyi ilə fərqlənib dünyada. Və Ərəb ölkələri də, həm də həmin regionda mövcud olan ölkələr, həmçinin digər ölkələrin həmin regiona satışının həyata keçirilməsi baxımından bu sərginin biznes tərəfi də daha əhəmiyyətlidir. Bu baxımdan Azərbaycan Müdafiə Sənayesi Nazirliyi həmin sərgidə iştirak etməyə qərarlaşdırdı və çox uğurla da Azərbaycan silahı, Azərbaycan müdafiə sənayesi məhsulları bu sərgidə nümayiş etdirilir. Sərginin əhəmiyyəti ondan ibarətdir ki, bu pandemiya dövründə, yəni son bir ildə dünyada baş verən proseslərə baxmayaraq, pandemiyaya baxmayaraq, Azərbaycan müdafiə sənayesi öz işləkliyini, yəni fəaliyyətini bu sərgidə nümayiş etdirir. Elə yeri gəlmişkən həmkarım İlqar Mikayloğlu ezam olunub Birləşmiş Ərəb Əmirliklərinə və hazırda da sərgidədir. İstəyərdik İlqarın fikirlərini öyrənək. Salam İlqar, sərgi ilə bağlı ən son məlumatları səndən eşidək. Mehman, IDEX 2021 sərgisinin 3-cü günüdür və bu günlər ərzində burada fəaliyyət göstərən, öz məhsulunu təqdim edən bütün şirkətlər əllərindən gələni eləyirlər ki, onların məhsulları üçün potensial alıcılar tapılsın və ən əsas alıcılar da bir qayda olaraq ərəb dilli dövlətlərdir. Bu ana qədər artıq 1,5 milyard dollarlıq müqavilələr imzalanıb və bu müqavilələrdə əsas aparıcı rolu ərəblər oynayır. Digər tərəfdən, yaddan çıxarmaq lazım deyək ki, bu sərgidə ermənilər də özlərini təqdim eləmək istəyirdilər, amma hamının gülüş hədəfinə çevrildilər və onların burada stendləri olsa belə həmin stenddə heç nə yox idi. Həqiqətən də heç nə yox idi və bir qayda olaraq kimlərsə gəlib onların o stendlərinin qabağından keçəndə sadəcə olaraq ya kiçik bir təbəssüm olurdu, ya sadəcə olaraq baxıb keçirdilər. Bir sözdən Ermənistanın bu sərgidə olub-olmaması ilə olub-olmaması arasında heç bir fərq yox idi. Başqa ölkələr isə təbii ki, dünyanın ən aparıcı silah şirkətləri əllərinə gəlinirdi ki, onların məhsullarına hamı diqqət yetirsin. O cümlədən də Azərbaycanın məhsullarına diqqət yetirənlər heç də az deyil. İstər bizim snayper tüfəngimiz, qumbara atanlarımız, tapancalarımız və eləcə də ən çox mənim xoşuma gələn 14,5 mm-lik NSL 14,5 snayper tüfənginə maraq az deyil. Bizim dronlarımıza belə maraqlar çoxdur və bu ana qədər hətta bizim stenddə müzakirələr, danışıqlar gedirdi, müxtəlif şirkətlərin nümayəndələri gəlib bizi ilə danışıqlar aparırdılar və ümid etmək olar ki, məhz gələcəkdə həqiqətən də həmin o şirkətlər də bizim Müdafiə Sənayesi Nazirliyi arasında bir sıra müqavilələr imzalansın. Bir məqam da diqqətimi cəlb elədi, bu ərəb qadınlarının silaha olan marağı idi. Əvvəlcə həqiqətən belə gəldi ki, onlar bu silahlara sadəcə olaraq maraqlanırlar, amma sonradan diqqətlə baxdım ki, hətta bizim silahlara yaxınlaşanda çox spesifik suallar verirdilər və onda artıq başa düşmək mümkün idi ki, sənaye kəşfiyyatı deyilən bir termin var və onlar daha çox sənaye kəşfiyyatı ilə məşğullar, gəlirlər hansısa konkret bir silahı götürürlər, onun hansısa bir konkret detalı barəsində, hansı ki, yalnız mütəxəssislərə maraqlıdır, o barədə sual verirlər, silahı təzədən qaytarıb yerinə qoyurlar və çıxıb gedirlər. Hərdən bir təbii ki, həmin silahın detalı ilə bağlı şəkildə çəkirlər. Bir sözlən, bu sərgi həm potensial müştərilərin tapılması, həm də təbii ki, sənaye kəşfiyyatının aparılması üçün çox əla bir ərazidir. Hər bir halda Azərbaycan burada özünü layiqlə təmsil elədi və gün ərzində biz öz həmkarlarımızla, digər tərəfdən isə Müdafiə Sənayesi Nazirliyi özünün kollegaları ilə görüşüb danışıqlar da apardı. Mehman.
Təşəkkürəm İlqar. Ən son məlumatlara görə söhbətimiz davam etdir. Ramil müəllim, dediyiniz kimi bu sərgidə Azərbaycan həm də silahlarını belə deyək, səngərdən sərgiyə aparmış oldu. Biz artıq işdə bu silahların effektivliyini görmüşdük və mənə gəlir ki, 44 günlük zəfərdən sonra, vətən müharibəsindən sonra bizim silahlara praktik gördüyü üçün, yəni bu ölkələr daha böyük maraq kəsb etdi. Bəli, məsələ burasındadır ki, ümumiyyətlə istənilən müdafiə sənayesi məhsulu praktik olaraq özünü nümayiş etdirməlidir. Bugün etiraf edək ki, yəni nəyə görə məsələn daha çox Rusiya, Amerika silahları, hərbi sənaye məhsulları daha çox dünyada satın alınır, alıcılıq qabiliyyəti çoxdur. Çünki bu ölkələrin məhsulları hərbi əməliyyatlarda daha çox istifadə olunur. Bugün Azərbaycan məhsulunun da rahat şəkildə təqdim olunmasında üstünlük ondan ibarətdir ki, ötən il 44 günlük vətən müharibəsində Azərbaycan müdafiə sənayesi də öz silahını bu müharibədə istifadə etdi. Yəni, Azərbaycan silahı bu müharibədə istifadə olundu. Və Azərbaycan ordusu uğurla bu silahlardan, hərbi sənaye məhsullardan istifadə edərək qələbəni daha da yaxınlaşdırdı, daha da sürətləndirdi. Bu baxımdan məsələnin digər tərəfinin biznes olmasını da düşünərək, yanaşaraq, daha rentabilli, daha praktik məhsulların alınmasına marağın nə qədər olduğunu çox yaxşı biləcək. Yəni, açıq bildirmək lazımdır. Azərbaycan müdafiə sənayesi məhsulları həm qiymətinə və həm keyfiyyətinə görə bir çox ölkələrdən daha irəlidədir. Yəni, keyfiyyət baxımından Azərbaycan müdafiə sənayesi Nazirliyinin istehsalat birliklərində istehsal olunan atıcı silahlar, qumbaralar, qumbara atanlar, mina atanlar və digər vasitələr praktik olaraq istifadə olunub müharibədə və nəinki Azərbaycanda burada müharibədə, Türkiyənin Suriyada keçirdiyi hərbi əməliyyatlarda da istifadə olunan silahlarımız var. Bu baxımdan Azərbaycan silahına marağın olacağına daha çox inanıram. İndi yəqin ki, biznes sirri olduğu üçün Müdafiə Sənayesi Nazirliyi bəzi məlumatları açıqlamır. Amma sərgidə mən əminəm ki, və müşahidələrim, onlarla əlaqələr də saxlayıram, müşahidələrim onu deməyə əsas verir ki, Azərbaycan silahına həddindən artıq maraq çoxdur. Xüsusən də atıcı silahlar sahəsində Azərbaycan bu sərgidə daha uğurla təmsil olunur. İşin digər tərəfi, bax, biznes tərəfindən toxunduq, çox maraqlı məqamdır. Yəni, sərgini izləyən və potensial alıcı olan bir ölkənin nümayəndəsini bizim guşənin, bizim silahların sərgiləndiyi guşənin qarşısında durmağa daha çox nə vadar edə bilər, daha çox nə vadar edir? Onlar yəqin ki, hər biri bu sahədə ümumiyyətlə çalışan, fəaliyyət göstərən, istənilən şəxs həm də dünyada baş verən siyasi və hərbi siyasi prosesləri izləyirlər. Onlar çox yaxşı bilirlər ki, Azərbaycan ötən il 44 günlük müharibədə qalib gəldi və bu qələbəsinin əsasını da həm də daxili milli hərbi sənaye məhsulları tutdu, yəni silahlar istifadə olundu. Və bu silahlarla tanış olmaq, bu silahlarla maraqlanmaq, bu silahların gələcəkdə alınması, satın alınması məsələlərinin müzakirəsini önə çıxartmaq əsas prioritetlərdən biridir. Yəni, həmin o ölkələr üçün, həmin ölkələr üçün. Çünki bugün dünyada silah sahəsində, müdafiə sənayesi sahəsində fəaliyyət göstərən minlərlə şirkətlər var və çoxlu sayda ölkələr var. Demək olar ki, bütün ölkələrin hərbi sənaye kompleksi var. Amma bütün ölkələrin orduları öz milli istehsallarını istifadə etmirlər və yaxud da bütün ölkələr müharibə yolu keçməyib. Bu baxımdan Azərbaycan müdafiə sənayesi kompleksini belə adlandırmaq olar, müharibə yolu keçən müdafiə sənayesi kompleksi. Təxminən bu cür yanaşmaq olar bizim müdafiə sənayesi sektoruna. Bir çox digər ölkələrdə yəni təmsil olunur və eləcə silah istehsalında məşhurlaşan artıq ad çıxarmış ölkələrdə təmsil olunur. Biz həm də bu sərgidə həm də bir növ alıcı qismindəyik. Çünki sərgidəki bütün iştirakçılar həm öz məhsulunu təqdim edir, həm də özündə olmayan başqa məhsulların idxalı üçün can atır. Müəyyən proqnozlar vermək olarmı? Hansısa artıq silahları belə deyək gözaltı etmişik? Mən bir məqama toxunum. Azərbaycan Müdafiə Sənayesinin üzərinə, Sənaye Nazirliyinin üzərinə, ümumiyyətlə bu sənaye sektorunun üzərinə çox böyük məsuliyyət düşür müharibədən sonra. Yəni,
Azərbaycan ordusunun təhcizatı, silah texnika təhcizatı ilə bağlı müasir modern məhsulların ortaya qoyulması üçün qarşıda çox ciddi işlər aparılmalıdır. Bu baxımdan Müdafiə Sənayesi Nazirliyi dünyanın tanınmış və müasir şirkətləri ilə bu sahədə əməkdaşlıq etməlidir. İlk növbədə bu danışıqlar predmeti, yəni tədbirdə, sərgidə iştirakın əsas məqsədlərindən biri də budur. Yəni Azərbaycana yeni məhsulların inteqrasiyasının həyata keçirilməsi. İkinci, qoşun növləri, bütün qoşun növlərinin nümayəndələri bu sərgidə iştirak edirlər. Yəni Azərbaycan ordusunun, silahlı qüvvələrinin qoşun növlərinin nümayəndələri iştirak edirlər. Əlbəttə ki, onların əsas diqqəti çəkən məsələlərindən biri bu gün hərbi sahədə, yəni ordu strukturunda vacib olan texnologiyalardan biri antidron sistemlərinin, döyüş aviasiya vasitələrinin, döyüş aviasiya vasitələrində istifadə olunan raket sistemlərinin satın alınmasıdır. Çünki Azərbaycan pilotsuz uçuş aparatları ilə, dronlarla apardığı bu müharibə bir çox ölkələr üçün bir yol oldu, bir dərs oldu və dünyanın bir çox ölkələri bu günləri artıq antidron sistemlərinin və pilotsuz uçuş aparatlarının öz ordularının inteqrasiyası ilə məşğuldurlar. Bu baxımdan Azərbaycan Respublikasının yerləşdiyi reliefdə, bölgədə riskli bölgədir. Yəni, hər zaman hər bir şey baş verə bilər. Bu baxımdan Azərbaycan hava məkanının təhlükəsizliyini təmin etmək üçün və hərbi əməliyyatların daha geniş formada həyata keçirmək üçün həm pilotsuz uçuş aparatları, həm də antidron sistemlərinin satın alınması məsələlərini yəqin ki, o istiqamətdə də müəyyən danışıqlar aparılır. Eyni zamanda biz Ermənistanın boş gürşəsini gördük sərgidə. Əslində, təmsil olmağın nə mənası var da bilmirəm. Yəqin siz daha yaxşı bilərsiniz, çünki sərgilərdə çox iştirak etmişsiniz. Ancaq buklet paylamaqla kifayətlənir. Məsələ burasındadır ki, Ermənistan ümumiyyətlə hələ dinç dövrdə öz hərbi sənaye kompleksini inkişaf etdirə bilmədi. Hətta görüntü məqsədi ilə pilotsuz uçuş aparatları təqdim etdilər bir dövrdə. Krunk adlı pilotsuz uçuş aparatları. Bunlar da Rusiyada o qədər də effektiv məhsul sayılmayan pilotsuz uçuş aparatlarının Ermənistanda yığılmasıydı. Ruslar buna atvorsuz borka deyirlər. Yəni, əldə yığılma bir formatını, prosesini həyata keçirmişlər. Və digər sahələrdə isə elə bir uğura imza ata bilmədilər. İstənilən halda bu məsələnin əsasında elmi nəzəri baza dayanır. Və həmçinin maliyyə məsələləri, iqtisadiyyat dayanır. Ermənistanın iqtisadiyyatı və elmi nəzəri bazası o qədər güclü deyil ki, hərbi sənaye sahəsində hər hansı bir uğra imza atsınlar. O sərgidə kiçik bir stentlə, gürşə ilə təmsil olunmaları və özlərini sadəcə olaraq ki, bayraqları orada təmsil olsun. Onu da yalnız və yalnız siyasi məqsəd daşıyır Ermənistanın orada olması. Hər hansı bir, yəni sərgidə hər hansı bir ab-havanı dəyişdirə biləcək bir məhsul və yaxud da bir stent ortaya qoya bilməzlər. Ermənistanın bu imkanı da yoxdur. Bundan sonra isə onların bu nailiyyətə imza atmasına isə hələ illər var. Müdafiə sənayesinin ümumiyyətlə müasir dövrdə çox tez dəyişən bir həm də bir inkişaf edən çox sürətli. Son dövrlər, ümumiyyətlə son illər bir sərgidə izlədiyin silahı artıq o bir sərgidə görmürsən. Doğrudur. Çox yeni modelləri, yəni işlənib hazırlanır. Elə bu məsələdən çıxış edəyərik. Yəni Azərbaycanın bu vətən müharibəsindən sonra yəqin ki, biz gördük, həm boşluqları gördük, həm güclü tərəflərimizi gördük. Yəni ki, bir müdafiə sənayesi sahəsində də bayaq dediyiniz kimi yeni dövr olmalıdır, yəni modernləşmə olmalıdır bəlkə. Mən siz çox vacib və ciddi bir məqama toxundunuz, Mehman Əlim. Deməli, bütün dünyada, dünyanın müdafiə sənayesi sektoru inkişaf etmiş ölkələrində çox vacib bir məqam var. Bu, özəl sektorun inkişafı ilə bağlıdır. Hesab edirəm ki, Azərbaycan da mərhələli şəkildə yüksək texnologiyalar parkı səviyyəsində, çərçivəsində deyil, normal şəkildə sivil şirkətlər necə yaranırsa, həmin formada hərbi sənaye, müdafiə sənayesi şirkətlərinin yaradılmasına bir stimul verəcək və özəl sektor bu sahədə böyük təkan yaradacaq. Çünki rəqabət yalnız və yalnız uğurlu məhsulun ortaya çıxmasına
gətirib çıxara bilər. Mən dövlət müəssisələrinin fəaliyyətini, bugünə qədər fəaliyyətini kölgə salmaq istəmirəm. Bundan sonra da onu, belə bir fikir söyləmək niyyətim yoxdur. Çünki onlar 2005-ci ildən başlayaraq sıfırdan demək olar ki, yeni bir sistem qurdular, yeni bir struktur qurdular. Azərbaycanın vacib olan tələbatlarını təmin etdilər. Bundan sonra isə yeni bir dövrə qədəm qoymaq lazımdır və özəl sektorda az da olsa, az faiz də olsa pay olmalıdır özəl sektorun, imkan yaratsınlar, bu işlər həyata keçirilsin və yalnız və yalnız bununla Azərbaycan xaricdə yüksək səviyyədə fəaliyyət göstərən daha müasir məhsulların Azərbaycana inteqrasiyasını həyata keçirə bilər. Yəni, daha müasir silahların Azərbaycana gətirilməsi, onların elmi bazasının Azərbaycana gətirilməsi prosesini həyata keçirə bilər. Növbəti sərgilərin biri də Azərbaycanda olacaq. Bəli. Bu da biz həm də bizim üçün bir belə deyək də, sərgimizdən əvvəlki sərgidir. Görəcəyik burada da çatışmayan cəhətləri, müəyyən təşkilatçılıq məsələlərini. Bəli, pandemiya səbəbindən ötən il keçirilməsi nəzərdə tutulan ADEX 2020 müdafiə sənayesi sərgisi Bakıda keçiriləcək, təxirə salındı. Bu il keçirilməsi gözlənilir, amma ümid varıq ki, keçiriləcək. Əgər olmasa, gələn il keçiriləcək. Regionda növbəti belə sərgi Türkiyədə nəzərdə tutulur yaxın aylarda və Azərbaycan da orada hər il olduğu kimi uğurla iştirak edəcək. Ümumiyyətlə, mən imkan və vəziyyətə görə Azərbaycan müdafiə sənayesi sektorunun inkişafı dövrünü, yəni müdafiə sənayesi sektorunu təhlil edərkən bir məqama xüsusi diqqət yetirmək lazımdır. Bütün bu gərginliklər, təziklər və baskılar altında, yəni etiraf etmək lazımdır. Azərbaycan bu sahədə çox böyük uğurları imza atıb. Yəni, post-sovet respublikaları içində, arasında Rusiya, Ukrayna, Belarus və Azərbaycan bu sahədə çox böyük uğurları imza atan ölkələrdəndir. Bu da yəqin ki, bayaqki söhbətimizdə dediyiniz kimi elmi nəzəri bazanın olması ilə əlaqədardır. Tamamilə doğrudur. Bu, Azərbaycanda güclü mühəndislik məktəbinin olması ilə bağlıdır. Və həmçinin bunu formalaşdıran riyaziyyat, fizika, kimya tədrisinin yüksək səviyyədə olması ilə bağlıdır. Mən ümid edirəm ki, gələcək illərdə biz artıq yeni nəsil silahları təqdim edəcəyik. Ona görə ki, dünya artıq bunu bizdən gözləyir. Bu 44 günlük möhtəşəm zəfərdən sonra hər kəs bu zəfərin necə qazanılığını bilmək istəyir. Əlbəttə ki, biləkdən və ürəkdən də çox şey asılıdır. Amma silah da müasir dövrdə silahsız mümkün deyil. Vacibdir, bəli. Təşəkkür edirəm, minnətdarım. Azərbaycan həm səngərdə, həm sərgidə qələbə qazandı. Səngərdəki qələbəmizi gördük, sərgidəki qələbəmizi də yaşayırıq indiki vaxtda və Ermənistanın sərgidəki güşəsini gördük. Bomboş bir güşədir. Əslində bu silahlarımızın atəş açmadan qələbəsidir. Hələlik, reala baxın.